Kiçik xütbənin davamına, bu müqəddimə xütbənin davamına yarayır deyə danışdım. Böyle böyle danışmadım. Həmmam xütbəsinin davamına keçək. Buyurur ki, qurratu aynihi fi ma la yazul və zəhadətuhu fi ma la yabqa. Buyurur ki, gözünün nuru, bunun gözünün işığı, təqvalı adamın, gözünün nuru aradan getməyən şeylərdir. Gözü əbədi neymətlərlə işıqlanır. Gözü əbədi neymətlərdədir və aradan gedən şeylər isə, qalmayan şeylər isə bunu, belə deyə də, bunlardan çəkinir, üst çevirir, biganə də o şeylərə. Deyir, əbədi şeylər bunun gözünü işıqlandırır və qalmayacaq şeylərdən gözü toxdur. O şey ki, qalmayacaq gözü toxdu onun barədə. Bir şey ki, onsuz da bitəcək, onsun üzr istəyirəm, ağız suya axıtmağa dəyməz. Valla dəyməz. Bitəcək bu. Gözündən düşəcək. Nələri arzu edirsən, isə maddi neymətlər, əl çatmaz gəlir. Valla sənə versələr, gözündən düşəcək. İndidən gözündən düşsün. Gözündən düşəcək, nə olur olsun gözündən düşəcək. Ən gözəl yer arzulayırsan, gedib orada bircə ay, iki ay qal, hovuza girim, çimim, neyim, hə, elə şirt, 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 böyüdü, elə bil ki, cənnətdən danışır. Sonra getdiyin o hovuz da səni yorur. Bildiyi də, hə, yaxşı, dincəldi. Lap yaxşı. Bu, o qədər müddəti, istifadə müddəti hər şeyin azdır bu dünyada. Vacib deyil o əlvə çatsın gözündən düşsün, əvvəldən gözündən sal, demirəm ki, istifadə eləmə. Qəribə bir şeydir, dəyərsiz bilib istifadə eləyəndə ləzzəti çox olur. O belədir. Dünyanın işi belədir. Dəyərli biləndə çox istifadə eləyəndə də yorur səni. Amma məqsədin başqa şey olsa istirahətin də zövqü başqa olur. Ünsiyyətin də zövqü başqa olur. Hər şeydən daha çox ləzzət alırsan. Deyir ki, aradan gedən şeylərə etinasızdır. Daimi şeyləri görəndə gözü işıqlanır. Daimi neymətlərdədir gözü. Aradan gedən şeylər, aradan gedəcəklər, ad üstündədir. Bir məqama çatırsan, ha, mən bir dənə filan vəzifəyə sahib olsaydım, neçə gündür, nə qədər davam eləyəcək? Bir imzadan asılsan, bir imza. Bu gün var, sabah heç nə. Bir imza ilə həll olur məsələ. Mən bir evə sahib olum, hamısını bax gör neçə gündür. Alqış, şan, şöhrət neçə gündür. Alqış, şan, şöhrətə mən həmişə deyirəm, bağlansan ona... Məst olsan, bir gün olmayacaq, onda da depressiyaya düşəcəksin. Alqış əsir olan adamlar, axır görsən, yaşlanır, daha alqış eləyən yoxdur. Hər aşığın bir dövranı var. Özü öldürməklə deyil. Sən dövranı da bitəcək, yenisi gələcək, onda həsrətlə baxacaqsın, qapımı döyən yoxdur. Falan vaxtı mən gələndə falan idi, başlayacaq, ancaq keçmişlə, demişəm də bir nəfər var tanışmış, dedi, günlərimiz vardı, deyir elə. Bunun bütün xoş günləri keçmişdə olub. O qədər də xoş günü olmayıb, ha, keçmişdə. Adam elə bir az keçəndən sonra bizə hər şey xoş idi. Xoş günü də olmayıb çox. Amma elə ancaq keçmişin həsrəti ilə yaşayır. Bunlar hamısı bilirsiniz nədir? Hədislərdə var, va izənli nəfsi. Özünüz-özünüzə moizə eləyən olun. Vacib bir minbərə çıxsın kimsə sizin üçün. Özünüz-özünüz üçün sizdə minbər düzəldin, özünüzü nəsihət edin. Ondan gözəl vaiz yoxdur. Özün-özü nəsiyyət eləyəsən. Əleyhisselam görürsünüz, nəfslə mübarizədən danışan kimi daim əbədi və müvəqqəti neymətlərə toxunur. Bunlar əlaqəsiz deyil, zəncir kimi, belə deyil, hər biri bir təsbeyin bir dənəsi kimi düzülüb bu sözlər. Niyə nəfslə mübarizədən sonra deyir ki, gözü əbədi neymətlərdədir və müvəqqəti şeylərdən uzaqdır, biganədir? Ona görə ki, nəfsin istədiyini niyə vermir? Niyə? Çünki elə şeylərə könül bağlayır ki, o şeylər zamanla aradan getməyəcək. Nəfs isə müvəqqəti şeylər istəyir. Görürsünüz, ardıcılığı. Nəfsin istəyi müvəqqəti şeylərdir. Bunun ki, o şeylərə rəğbəti yoxdur, nəfsinə mübarizə bunun üçün asanlaşır. Çox asanlaşır. Ümumiyyətlə, istəyirsən isə sənə qiymət verim, sən kimsən? Sual budur, nəyə önəm verirsən? Nə sənin üçün önəmlidir? Sən 5 dəqiqə danış, mən deyim sən kimsin. Mən kiməm, cəmaata qiymət verim. Misal üçün deyirəm, mən sən şərti olaraq deyirəm. Yəni ki, insanın sənin üçün önəmli olan nədir həyatda? Müsahibə verdiyimiz halda dediyimiz yox. Müsahibə verəndə hamız deyirəm, mənim üçün ən önəmli o yox.
O boş şeydir. İçində nədir? Onu sən müsahibədə dilvə gətirmişsən, axı mənim üçün önə, utanırsın onu deməyə. Müsahibədə hamı ağıllı görkəm alır, mənim üçün deyir, biri deyirdi ki, mən, nəysə deməyim, deməsəm yaxşıdır. O yox, içində doğrudan da sənin üçün ən önəmli olan şey, ən mühüm olan şey nədir? O qədər sən, o qədər sənin dəyərin var. Əleyhissalam demir ki, pisliklərdən çəkinirlər. Buyurur ki, müvəqqəti şeylərdən çəkinirlər. Pislik hələ heç bu müvəqqəti şeylərə könül bağlamır. Pəhriz saxlayır. Hər şey könül bağlayanda deyirəm, bu müddəti nə qədərdir? Az diyor mənlidir. Ona da bağlansam sonra qopmaq çətin olacaq problem. Bunun müddəti nə qədərdir? Bu sualı verir. Bağlanıb sonra qopma da bağlanma əvvəldən. Çünki qopma ağırlı bir prosesdir. Bir şey desən ki, bu aradan gedəcək nə vəssalam, mənli deyil. Sən sağ, mən salamat. Mən səndən istifadə eləyəcəm, bəhrələnəcəm amma sən nəsən ki, mən sənə könül bağlayayım. Həqarət gözü ilə adam baxsın müvəqqəti şeylərə. İnsana yox ha, insana şəxsiyyət cəhətdən hörmət eləsin. Amma bağlanmaq baxımından elə insana da. Elə insana da bağlanmaq cəhətindən elə yanaşsın. Ona həyat çox xoş olur. Həyat çox ləzzətli olur. Adamlar elə bilir ki, dünyanı sevəndə həyat gözəl olur. Əksinə, dünyanı sevən adam, könül bağlayan adam, müvəqqəti şeylərə bağlanan adamın həyatı necə xoş keçə bilər? Əksinə, həmişə stres içindədir. Ay, birdən əlimdən çıxar, əldən çıxdı, o getdi, bu gəldi. Hele, hey, o heç vaxt ləzzət ala bilmir dünya həyatından. Ariflər isə nəyəsə fəda eləmir. Ariflər müvəqqəti şeydən keçir, müvəqqəti şeylərdən imtina eləyir, keyf eləyir. Nə üçün keyf eləyir? Çünki daimi şeylərə bağlanır. Daimi şeylərə bağlandıqca feyiz gəlir axı adama. Arif niyə görə yayınmır dünyaya? Çünki Allahdan hər an ona feyiz nazil olur. Diqqəti yayınanda o feyiz kəsilir. Kefdən məhrum olur. Öz kefi üçün arifdir. Kimi sözü nəyəsə fədakarlıq eləmir. Dünya qanqaraldan yerdir ki, ona könül bağladın, qanı o qaraldacaq. Allaha bağlandı, ürəyin açılır. Çünki Allahın sonu yoxdur axı. Həmişə var və ləzzətli arta-arta gedir. Ona görə də könlünüzü deyir, ona bağlayın ki, gününüz xoş keçsin. Nəinki burada oturasan fədakarlıq dərsi ki, sən filan ləzzətdən keç. Mən yadınızda da Ramazan ayında dedim, heç nədən keçməmsən sən. Heç nədən. Sən nədən keçmirsənsə artıqlaması ilə sənə veriblər, sən borclu qalmışsan. Sən müvəqqəti bir şeydən, onsuz da sənə əziyyət verəcək bir şeydən keçmirsən, daimi bir şeyə bağlanmışsan, kefin də özün görürsən, kimə minnət qoyacaqsan. Onda daha çox borclu olursan ki, nə yaxşı ki, sən özü mənə dadıdırdın ki, mən bu dəyərsiz şeylərdən keçdim, sən demə həyat varmış, sən demə yaşayış var imiş.